Bugün ölkəmizdə televiziya və radio işçilərinin peşə bayramı kimi qeyd olunur. Azərbaycan radiosunun tarixi 20-ci əsrin 20-ci illərindən başlayır. İlk radio qurğusu 1924-cü ildə quraşdırıldı. 6 noyabr 1926-cı ildə isə radiostansiya fəaliyyətə başladı. Məhz həmin il, noyabrın 6-sında ilk radio verilişi efirdə oldu. Bir sözlə bugün peşə bayramımızı qeyd edirik. Təbriklərə görə siz sadiq tamaşaçılarımıza təşəkkürlər. Danışır Bakı, R58. 6 noyabr 1926-cı il, yəni düz 98 il öncə Milli Radiomuz məhz bu ifadə ilə fəaliyyətə başladı. Danışır Bakı. Bu hadisə o vaxt Azərbaycan xalqının siyasi və mədəni həyatında mühüm yeniliyi idi. İllər keçdi, zaman ötdü, günü-gündən inkişaf edən radio və televiziyamızdan qələbə xəbərləri çatdırdıq. Bir əlimizdə qələm, bir əlimizdə silahla tarix yazdıq. 44 günlük müharibədə jurnalistlər də böyük fədakarlıq göstərdi. Birinci Qarabağ savaşında olduğu kimi, vətən müharibəsində də televiziyamız şəhidlər verdi. Elə situasiyalar olur ki, biz hamımız ekranın qarşısında oturub qalırıq. Məsələn, 44 günlük müharibə zamanı bunu çox aydın şəkildə gördük. Cəmaat əsas mötəbər informasiyaları televiziyalardan alırlar. Televiziyalar bizim xalqımızın, vətənimizin, dövlətimizin, cəmiyyətimizin vitrinidir. Radiodakı sərhəd yoxdur. Onun yayılması üçün ciddi problem yoxdur. O, yəni, ən belə mürəkkəb yerləri də yarıb keçir. Qabaq ölkəmizdə ancaq bir radio, sonradan da bir televiziya var idi. İndi isə görün nə qədər kanallar, FM-lər, internet radiolar, bir çox meydana gəlib ki, bunların hamısı da sevindirici haldır. Bunların hamısı ana radiomuzdan, məktəb radiomuzdan öyrənib və inkişaf eləyir. Bizim radiomuz həmişə çox tərəfli olub. Radio böyük bir təbliğat mənbəyidir. Ötən il oktyabrın 21-də Azərbaycan Beynəlxalq Radiosu Qarabağımızda fəaliyyətə başladı. Noyabrın 1-dən isə 24 saatlik yayım rejiminə keçdi. İndi Qarabağımızdan da dünyaya səslənirik. Radio və televiziya işçisi tamaşaçının sevgisi və diqqəti uğrunda dəqiqələrini saatlara çevirən, illərini mavi ekranın sehrinə qurban verən, həyatını işinə köçürən cəfakeş insanlardır. Bugün həmin insanların və onlara sadiq olan bütün tamaşaçıların bayramıdır. Əziz həmkarlar, qələminiz iti, sözünüz hər zaman kəsərli olsun. Bayramımız mübarək. Ağcəl Əsgərli, Farid Cəlloğlu, ATV Xəbər. Bütün həmkarlarımızı peşə bayramı münasibətilə ürəkdən təbrik edirik. Davamlı uğurlar arzuluyuruq və bizim üçün ən böyük hədiyə siz tamaşaçıların etimadıdır və bu etimadı doğrultmaq üçün daim səylə çalışacaq. Buna şübhəniz olmasın.